Yani öten hafta ərzində Amerika Birleşmiş Ştatlarının prezidenti, keçmiş prezidenti Bill Clinton'un bəzi yazışmaları veya onun iştirakı olan yazışmaların məhviliyi götürüldüğü açıklandı ve onları 1993-94-cü yıllar Azerbaycan için çok maraqlı bir dövrdü ve onların içerisinde de Azerbaycan'la bağlı müəyyən məlumatlar var. Müəyyən məlumatlar var. Ve o məlumatlar yine de bizim tarixə getmirik. Köhnə palan içi eşmirik. Söhbət ondan gelir ki, bu məsələlər bugünlər aktualdır. Bugünlər sual qarşısındayıq ki, biz nə üçün Azərbaycan hakimiyyəti müharibəni başlamır? Nə də amir mani olanlar, Rusiyada mani olan, Amerikada, Avropada mani olan, nə də bu məsələlərə, bu sualların cavabları oradadır. İndi o dövrdə o məktubların, müraciətlərin, yazışmaların mahiyyəti məxvi idi. İndi Amerikanın praktikasında müəyyən bir dövrdən sonra müəyyən məxvi sənədləri açıqlayırlar. O cümlədən 93-94-də ait Clinton'ın dövründəki məktubların məxviliyi götürdü tərəfdə. Ola bilər kimsə diqqətini cəlb eləyir, amma mənim diqqətimi cəlb eləyir və bir neçə maraqlı məqam ortaya çıxdı. Və bu maraqlı məqamların içərisində şərti olaraq mən adlandırılan birinci epizod. Bu bir epizodun adını qoyuram mən. Elçi Bey, Clinton, Yeltsin birinci episod bununla bağlıdır. Bu məktubda göstərilir ki, 1993-cü ilin mart ayının sonunda Ermənistan Azərbaycana qarşı Kəlbəcər istiqamətində müharibə döyüşə, əməliyyata keçəndə Əvfəz Elçi Bey'in məktubu gelir. Yəni o məktubun məxviliyi götürülübdür. Bir Clinton adına məktub yazılır. Ve hemen mektupta gösterilir ki, danışlar gelir, biz de danışlara inanırız, ama Ermenistan danışları əməl eləmədən Kəlbəcər üzerine hücuma keçirdi. Bununla bağlı Amerikanın desteğini istəyir. Prezidente mektup yazır. Prezidentin mektubun üzerinde, hemen mektubun üzerinde dərkanər koyulur. Aprelin birinde Prezident Elçibəy ve Prezident Clinton telefon danışığı olacaktı. İndi telefon danışığında ne olup olmadı bilmirik. Yani onun məhviliyi götürülmüyordu. Amma bu məsələdə söhbət ondan gedir ki, aydın olan odur ki, həmin dövrdə Azərbaycan Amerika istinad edirdi Qarabağ məsələsinin həllində. Mani olan tərəf Rusiya idi. Və Amerikaya müraciət olunur, Azərbaycanın prezidenti Amerikaya müraciət edir. Və cavabı da müsbət olur. Həm telefon danışığına razılıq verilir, eyni zamanda may ayında, artıq Kəlbəcər işğal olunandan sonra may ayında Amerikanın iki tanınmış diplomatı, John Maresca ve sonralar o dövrdə vasitəçiydi. Eyni zamanda Amerika Birleşmiş Ştatlarının SSR arasında yaranmış yeni dövlətlər üzrə xüsusi nümayəndəsi Strove Talbot Bakıya gəlir və sülh planı hazırlamağa başlayırlar may ayında. Yəni bax burada söhbət ondan gedir ki, bizim diqqətimizi ona yönəltmək istəyirəm. Bax birinci episod dedik. Bu episodda diqqət ondan ibarətdir ki, həmin dövrdə Azərbaycan Amerika arxalanırdı. Rusya bu işlere mani olurdu. Eyni zamanda Kəlbəcərin işğalı da Rusiyanın adıyla bağlıdır. Eyni zamanda o işğalın nəticələrinin aradan qaldırılması üçün Amerika fəallıq göstərir, nümayəndələri gəlir və plan hazırlanır Kəlbəcərin boşaldılması ilə bağlı sülh planı hazırlanır. O planın da həyata keçirməsinə Rusiya imkan vermir və Rusiyanın işarəsi ilə Azərbaycanda Gəncədə qiyam başlayır. Yəni bax bu məsələ birinci epizod. Diqqətimizi diqqətinə çatdırdım. İkinci epizod həmin məhfi məktublarla bağlı. Bunun da adını şərti olaraq belə qoya bilərik ki, Süleyman Dəmirəl və Levon Terpetresyan, Ermənistanın o vaxtki prezidenti. Bu ikinci epizodda aydın olan, ortaya çıxan məsələ ondan ibarətdir ki, həmin dövrdə Ermənistanın prezidenti Levon Amerikanın Ermənistandakı səfiri deyək ki, getmişdi, yenisi gəlməmişdi, amma müvəqqət işlər vəkili vardı və Amerikalı diplomata müraciət edir ki, Türkiyə təzyiq göstərsinlər. Süleyman Dəmirələ başnaziri təzyiq göstərsinlər. O təzyiqin nəticəsi olaraq Ermənistan rəhbərliyi istəyirdi ki, Türkiyədən Ermənistana buğda yardımı göstərilsin, arzıq içərisində edilər. Eyni zamanda elektrik enerjisi ilə bağlı elektrik enerjisinin Ermənistana ötürülməsinə Türkiyə rəhbərliyi razılıq versin. Yanvar ayında, 1993-cü ilin yanvar ayında bu yazışma baş verir. Və bu müzakirələr davam edir.
Müzakirələrin nəticəsi mart ayının sonunda razılıq əldə olunur. Türkiye razılıq verir ki, buğdayla da bağlı kömək edirlər, eyni zamanda elektrik enerjisi ilə bağlı kömək edirlər. Bu Türkiye'nin yani çok hallanan meselelerden biridir. Üstelik de buğday ile bağlı. Bugünlerde Türkiye cemiyetinde, Azerbaycan cemiyetinde ciddi bir gınak var. O dövrdeki nece oldu ki bizim müttefik kardeş devletimiz Ermenistan'a buğday. Demek ki bak bu cür oldu. İndi açılır o meseleler. Amerika'nın tezgiyle oldu. Türkiye söz sahibi değildi onda. Türkiye razılaşmaya mecbur. Ve indi zamanda bu episodda onu da ben qeyd eləməliyəm ki, o söhbətlərdə, o danışlarda Süleyman Demirel ve onun nümayəndələri, diplomatik korpusun nümayəndələri şərtlərini də ortaya qoyurlar. Yani burada da biz Türkiye-Azerbaycan münasibətlərini istiliyin göstərməliyik ki, şərt qoyurlar ki, biz bu dediyiniz yardımı göstərik, ama bunun müqabilində qərb, Amerika ve diğer ülkeler Azerbaycan kaçkınlarına yardım göstersinler. Aslında müsbət bir hadisidir, humanist bir adımdır. Ama aslında bize o lazım değil, bize torpağın azadlığı lazımdır. Özde ne var? Mart'ın sonunda bu razılaşma elde olunur. Türkiye Kəlbəcərin işgalini hiç de olmamış gibi buğday ile bağlı elektrik razılaşmaya gol koyur. Ama yine de orada şartını Türkiye tarafı görürken son o ərəfədə Cenevre'de demeli vasitəçilərin iştirakinin Azerbaycan Ermənistan nümayəndələrinin görüşü olmuştu, iştiraki olmuştu ve həmin görüşdə burada Demirel onun nümayəndəsi şikayet edir Amerikanın nümayəndəsinə ki Rusiya işleri pozdu. Necə pozdu? Bak baxın yenə nə deyirəm. Bak bugünlərdə həmin şeylər baş verir. Bugünlərdə baş verən biz gözləyirik ki Amerika nə dedi, Rusiya nə dedi. Bunların da biri 20-dən sonra məxfiliyi götürəndən sonra məlum olacaq. Bu gün də həmin şeylər təkrar olunur. Cenevre danışıqlarında Rusiya tələb edir ki qeyd şərtsiz, ilkin şərt olmadan Azərbaycanla Ermənistanın arasında ateşkəs sənədi imzalansın. Türkiye onun əleyhinə olubdu. Türkiye o dövrdə bilirsiniz ki Türkiye'de vasitəçi kimi iştirak edirdi. Türkiye əleyhinə olubdu. Türkiye bildirir ki yox, şərt qoyuluruq biz. Şərt ondan ibarətdir ki Erməni qoşunları Laçından çıxmalıdır. Onda hələ Kəlbəcər işğal olunmamışdı. Laçından çıxmalıdır. Və yenə də qeyd edirik burada Paht üçün deyirik biz. Biz nə Amerikanın tərəfində deyirik, nə Rusiyanın. Reallığı deyirik biz. Reallıq isə ondan ibarətdir ki, həmin dövrdə Amerikanın nümayəndəsi də aydın şəkildə bildirir ki, Laçından, ümumiyyətlə Dağlıq Qarabağdan ağır texnika, silahlı texnika, silah çıxarılmalıdır. Eyni zamanda Laçından da erməni qoşunların çıxarılmasına başlanılmalıdır, boşaldılmasına başlanılmalıdır. Yəni, bax bu da. Bak bu meselede dedik burada ikinci episod Süleyman Demirel Terpetrasyan. Bak bu hadisenin fonunda biz o dövrdə baş verenlere değer, kıymet veririk. Üçüncü epizod. Üçüncü epizod sondan ibarətdir. Onun şərt olarak belə adlandırır ki bizim taliyimizle necə oynuyordular. Bu neden ibarətdir? Kəlbəcərin işğalından sonra BMT Təhlükəsizlik Şurası toplandı. Ve hemen toplantıda, bak bugünlerde bizim bizi başa salmaya çalışırlar ki, yok öyle diyor, böyle de. Ama görün orada ne cür bünövrəsində yaranıbdır bu. Evvelce aprel ayının 6-sında BMT Təhlükəsizlik Şurasının o vaxtki sədrinin adında bəyanat qəbul olunmalıydı. Hansı məzmunda qəbul olunmalıdır o bəyanat, onun etrafında müzakirələr gedir. Mübahisələr gedir. Amerika nümayəndəsi təklif edir ki, bu sənədin qəbul olunması üçün BMT nizamnaməsinin 7-ci fəsli, fəslinin ruhu əsas götürülsün. 7-ci fəsil isə belə adlanırdı. Sülhə təhlükə, sülhün pozulması və təcavüz aktları ilə bağlı tədbirlər. Sülhə təhlükə, sülhün pozulması və ən başlıcası təcavüz aktına qarşı tədbirlər. Amerika Birləşmiş Ştatlarının nümayəndəsi bunu təklif edirdi ki, sədrin yəni təhlükəsiz uşaqsının sədrinin bəyanatında bu məqam ortaya çəkilməlidir. Bu məqam əsas götürülməlidir. Bunun əleyhinə çıxır Fransa. Fransa nümayəndəsi. Fransa nümayəndəsi bildirir ki, yox, biz kompromis yumuşaq dilə keçməliyik. Və BMT nizamnaməsinin 7-ci fəslinin ruhuna uyğun yox, BMT nizamnaməsinin 6-cı fəslinin ruhuna uyğun sənəd qəbul olunmalıdır. Onun adı necə idi? Mübahisələrin verin mübahisələrinin dinç vasitələrlə nizama salınması. Birincisi burada bu məsələyə Azərbaycan torpağı işğal olunur. Buna mübahisə deyirlər. İkinci də dinç vasitə ortaya gəlməlidir. Sənin torpağı işğal eləyiblər. Sən dinç vasitəyini bu nizama salmalısın. Və uzun mübahisələrdən sonra kompromis variantı əldə edirlər və belə bir ifadə ortaya qoyulur ki, yerli erməni qüvvələrinin müdaxiləsi
Yani Azərbaycanın Kəlbəcər bölgəsi yerli erməni qüvvələrinin müdaxiləsi nəticəsində zəbt olunubdur. Bu ifadə sonra 1 aprel ayının 30-da BMT Təhlükəsizlik Şurasının qətnaməsi qəbul olunub. Bu sədrin bəyanatı idi. Elə orada qəbul olunan həmin ifadə, yəni yerli erməni qüvvələri Azərbaycanın göyə çıxar eləyiblər. Həmin ifadə qəbul olunub, sonra 822-ci qətnamədə də həmin ifadədən istifadə olunub. Bax, bu məsələni mən diqqətinizə çatdırıram ki, bax, o cür o vaxt yarandı. İndiyənə qədər də biz hansısa bir diplomatla, Amerikalı diplomatla, kimlənsə Rusiyalı görüşəndə deyirik ki, bu niyə belədir? Bu nədir erməni qüvvələri ifadəsi? Niyə yazmırsınız Ermənistan? 100 dənə cavab verirlər ki, yox, elə Ermənistan deməkdir. Amma əslində bax bu şəkildə, bax, bu, bax indi səhnələr ortaya çıxır. Və nəhayət 4-cü epizodu mən sizin diqqətinizə çatdırıram. Bu epizodun adını da belə qoyuruq ki, Heydər Əliyev, Clinton, Yeltsin epizodu. Yəni burada həmin o Clintonun yazışmaları ilə bağlı ortaya çıxan məsələ nədən ibarətdir? Burada yazışma gedir Amerika prezidentinin diplomatik nümayəndəsi Joe Pressel ilə Rusiyanın sərhəd qoşunlarının komandanı Nikolayevin arasında. Danışlar gedir və onların yazısı, ya özləri məktublarda, ya onların protokolları aparılır. Nədən ibarətdir burada məhiyyət? Rusiyanın nümayəndəsi Nikolayev bildirir ki, biz Azərbaycana qoşun yeritmək istəyirik. Biz Dağlıq Qarabağın ətrafında qoşun yeritmək istəyirik. Və nümunə üçün də gətirir ki, bundan əvvəl biz Gürcüstanla danışdıq, Gürcüstan razılaşdı ki, Abxaziyaya biz qoşun yeritdik və yeritdik. Amma indi Azərbaycan razılaşmır buna. Niyə razılaşmır Azərbaycan? Amerikaya tərəf qoyur ortaya. Niyə razılaşmır Azərbaycan? Abxaziyaya biz yerləşdirmişik ki, Gürcüstanla razılaşıbdır. Bəs niyə Azərbaycan razılaşmır? Niyə Azərbaycanın prezidenti razılaşmır? Bax, reallığı mən deyirəm sizə. Heç kəs burada təqdim eləmə fikrimiz yoxdur. İkinci epizod ondan ibarətdir ki, həmin nümayəndə Nikolayev, Rusiyanın nümayəndəsi bildirir ki, biz Ermənistanda sərhədlərin, İranla sərhədinin və Türkiyə ilə sərhədinin birgə qorunması ilə bağlı razılığımız var. Yəni, Rus qoşunları yerləşib orada. Yəni, Rus qoşunları bura gəlməyinə söhbət gedir. Biz istəyirik ki, Azərbaycan da bizə razılıq versin ki, biz Azərbaycanla bir yerdə Azərbaycan-İran sərhədində sərhədin mühafizəsinin qorunmasını təşkil edək. Buna da deyirik ki, Azərbaycan prezidenti razılaşmır. Üçüncü məqam isə ondan ibarətdir ki, Rusiya nümayəndəsi şikayət edir ki, 1994-cü ildə bu hadisələr baş verir, bu yazışma baş verir 1994-cü ilin mayında, mayın sonlarında. 1994-cü ilin may 14-də Bişkek protokolu imzalanıbdır. O protokolun şərtlərinə görə, deməli, Rusiyanın silahlı qüvvələri bir hissəsi kontingent şəklində Azərbaycan daxilində yerləşdirilməlidir. Amma Azərbaycan artıq o razılaşmanı pozub, Azərbaycanın prezidenti buna razılaşmır. Yəni, bax bu. Bu epizodu da mən sizin diqqətinizə çatdırdım. Bununla da bağlı siz məlumatınız olsun. Və sonda da Nikolayev Azərbaycanın danışıqlarda Azərbaycan iştirak eləmir orada. Amerika və Rusiya nümayəndələri arasında gedir bu danışıqlar. Deyir ki, əgər Azərbaycan razılıq verməsə, biz onların İranla sərhədini bir yerdə qoruyaq, Azərbaycan bundan çox zərər çəkəcəkdir. Yəni, bax, bu 4-cü epizodu mən sizin diqqətinizə çatdırdım. Bu epizoddan da nəticə, gəldiyimiz nəticə ondan ibarətdir ki, o dövrdə hansı proseslər gedirdi? O dövrdə Rusiya hansı mövqədə idi, Amerika hansı mövqədə idi? Bugünləri hansı mövqədədirlər? Dəyişib mi mövqə? Mən isə bilirəm ki, gəldiyimiz, mən sizə bölüşmək istədiyim nəticə ondan ibarətdir ki, biz o dövründə hadisələrindən nəticə çıxartmalıyıq ki, nə Rusiya, nə Amerikaya istinad eləməyə ehtiyac yoxdur. Ümid gözləməyə ehtiyac yoxdur. Bizim kifayət qədər gücümüz var. O vaxtından daha güclüyük biz. O dövrdə də bunu eləyə bilərdik. Bizi ən böyük səhvimiz, yəni mən qınamaq mənasında demirəm, nə Elçibəyin dövrünü, nə Heydər Əliyevin dövrünü, qınamaq mənasında demirəm mən bunu. Sadəcə olaraq bu qədər vaxt keçibdir və bugün artıq ondan biz nəticə çıxartmalıyıq. O mənada mən deyirəm ki, o dövrdə bizim dövlətimizin, rəhbərliyimizin əsas yanlışlığı ondan ibarətdir ki, ya Rusiya, ya da Amerika istinad edib onun köməyi ilə məsələyə nail olmaq istəyirdik. Biz o dövrdə də yolu tapmalıydık ki, heç birinə istinad eləmədən öz gücümüzə arxayın nəyə nail ola bilərik? Öz gücümüzə arxayın olub çox şey eləyə bilərdik. Öz gücümüzə arxayın olub həmin o 93-cü ildə Amerikanın gəlib burada nümayəndəsinin plan qurmasını gözləmək lazım deyildi.
qüvvələri səfərbər eləyib öz gücümüzə qan su yerinə axan bir döyüş təşkil edib Kəlbəcərdə erməniləri vurub çıxartmalıydıq. O döyüşü biz başlasaydıq, o döyüşdə qanlar tökülsəydi, o döyüşdə vəziyyət gərginləşilsəydi, Amerikada, Rusiyada gəlib bizə öz variantlarını tərif edəcəklər və yaxud ermənilər onlara yalvarır. Necə ki, ermənilərin prezidenti Amerikaya yalvarırdı ki, Türkiyədən xahiş edeyim, bizə buğda versinlər, ölürük acından. Eyni zamanda onlar Amerikadan, Rusiyadan xahiş edəcəkdir ki, qoymayın, Azərbaycan bizim qoşunları məhv edir. Deməli, öz gücümüz özdə kifayət qədər nəticəyə nail ola bilərdik. Bax, bugün üçün nəticə ondan ibarətdir. Bugünləri biz artıq gözləməyə ehtiyac yoxdur ki, Rusiya nə edəcəkdir, Amerika nə edəcəkdir. Bugünləri gücümüz nəyə çatırsa, onu başlamalıyıq biz. Gücümüz də çox şeyə çatır. Buna mən əminəm. Yəni, mən bayaqları ermənilərin fikrini gətirdim, rusların, amerikalıların, avro, hər yerdən o fikirlər gəlir ki, Azərbaycan ordusu Cənubi Qafqazın ən güclü ordularından biridir, bəlkə də ən güclü ordusudur. Yəni, Cənubi Qafqaz deyəndə bunlar regionlar nəzərdə tutular. Türkiyə də bura daxildir, İran da bura daxildir, bəlkə də, yəni, Rusiya da bəlkə də bura daxildir, çünki Qafqaza Rusiya da aiddir. Yəni, ona görə də bunların içərisində Azərbaycan artıq ordusu silahlı qüvvələr öz mövqeyini ortaya qoyan bir gücdür. Kifayət qədər nəticəni arayla bilərik. Ona görə də heç yerə baxmadan, gözləmədən biz başlamalıyıq. Nəticə də hökmən olacaqdır.